Azərbaycan-Ermənistan sərhədində ümumiyyətlə cəbhədə vəziyyət bir qədər gərgindir. Azərbaycan bir neçə hərbçisi şəhid olub. Lakin beynəlxalq təşkilatların konkret bir mövqe görsənmir. Bu nə ilə bağlıdır və Azərbaycan tərəfi nə etməlidir? İlk növbədə şəhidlərimizə Allah rəhmət eləsin. Bundan qabaq da elə Dağlıq Qarabağda döyüşlərdə vətən uğrunda, torpaq uğrunda şəhidlərimizə Allah rəhmət eləsin. Bu, ümumiyyətlə, beynəlxalq təşkilatların bugünə qədər belə susmağı və ümumiyyətlə, heç bir reaksiya verməsi məlum məsələdir. Məncə, bu yaxınlarda səhv etmirəmsə Səməd Seyidov qeyd edib ki, biz artıq ATƏT-in Minsk qrupu ilə sağollaşmalıyıq. Belə, yəni ki, bu, mən deyərdim ki, xoş bir ifadələr olub. Artıq hakimiyyət daxilində olan şəxslər belə bir bəyanatlar, belə bir sözlər deməli, istifadə edirlər, yəni ki, fikirlərini bildirirlər. Biz bu ilə bağlı artıq 10 ildən çoxdur ki, deyirik ki, ATƏT-in Minsk qrupu ümumiyyətlə biz o Minsk qrupundan çıxmalıyıq və daha çox BMT-nin verdiyi qərarlara əsasən, yəni ki, orada iş aparmalıyıq və o qərarların qətnəmələrinin verdiyi 4 qətnəmə əsasən biz torpaqlarımızı azad, deməli, işğaldan azad etməliyik. Son dövrlərdə, səhv etməsin, bir ay bundan qabaq Avropa Parlamentində belə bir oxşar bir bəyanat verib. Bilirsiniz necə? Yəni ki, bu, mən fikirləşirəm ki, beynəlxalq təşkilatların bir neçə ildən sonra belə bir bəyanatların verilməsi, bu bizi ardasa onlar fikirləşirlər ki, bizi sakitləşdirir. Çünki bizdə artıq cəmiyyətdə müharibə bəyanatları çoxalıb. Yəni ki, misal üçün, bizim təşkilatımız bir bu münaqişə başlayanda biz sözsüz ki, sülh deməli, həllin tərəfdarıydıq. Amma illər keçdikcə artıq biz öz mövqeyimizi dəyişmişik və hesab edirik ki, ATƏT-in Minsk qrupun bizə bu danışıqların, deməli, bu neçə ildir, 27 ilə yaxındır ki, biz bu danışıqlar iştirak edirik və hesab etdik ki, artıq bir 10 ildən çoxdur ki, biz artıq öz fikrimizi dəyişmişik və hesab edirik ki, bu torpaqlarımız ancaq hərb yolu ilə azad olunmalıdır. Və artıq bizim kimi təşkilatlar çoxalıb. Cəmiyyətdə belə bir bəyanatlar çoxalıb və bu beynəlxalq təşkilatlar, xüsusən də bu Avropa Parlamentinin, demirəm, bu bir ay bundan qabaqki bəyanatı, mən fikirləşirəm ki, hesablanıb ki, bizim belə bir cəmiyyətdə bu aktivləşmək, bu fikirlərin aktivləşmək, belə saxlamaq idi, yəni ki, ona görə belə bir bəyanat veriblər. Amma mən yenə də qalıram o fikrimdə, biz ATƏT-in Minsk qrupundan çıxmalıyıq və 4 qətnamənin əsas tutaraq, beynəlxalq hüquqlar əsas tutaraq biz torpaqlarımızı bu antiterror əməliyyatları başlayıb azad etməliyik. Siz qeyd edirsiniz ki, Azərbaycan artıq antiterror əməliyyatları buna başlamalıdır. Başlanmalıdır, mütləq başlanmalıdır. Yenidirəm, biz beynəlxalq hüquqları bizə bunu əsas verir ki, biz başlanırız. Çünki biz, bizim torpaqlarımız işğal olunub. Biz Ermənistana gedib işğal edib, orada torpaq almamışıq, zəbt etməmişik. Amma bunlar eləyiblər. Ona görə bizim tam belə beynəlxalq hüquqlar əsas olaraq, əsas götürərək biz torpaqları azad etmək üçün antiterror əməliyyatları başlamalıyıq. Lakin cəmiyyətdə bir qədər belə bir fikirlər var ki, və bir sıra siyasilər də bunu tez-tez səsləndirirlər ki, beynəlxalq təşkilatlar, beynəlxalq dövlətlər, xarici müdaxilə buna imkan vermir. Ümumiyyətlə, Azərbaycan Qarabağ mövzusunda xarici nəzərə almaq olmalıdır. Yox, imkan vermir. Mən, misal üçün, aprel döyüşləri əgər biz yada salsaq, yəni ki, niyə də? Biz aprel döyüşləri, mən hesab edirəm, çox uğurlu olub və bir neçə yüksəklər biz, deməli, azad etdik. Söhbət gedir ki, bəzilər deyirlər ki, güya Rusiya Müdafiə Naziri Şoygu buna qarışdı, sonra dayandı. Məncə, belə bir şey mən haradasa inandırıcı deyil. Sadəcə, biz o döyüşlərdə niyə saxladıq? Bu bir, belə deyək, ermənilərə bir ismarıcıdır ki, yəni ki, biz başlayıb gedə bilərdik, yəni ki, və beynəlxalq təşkilatlara da bu bir ismarıcıdır ki, yəni ki, biz artıq bu əməliyyatları başlayıb və nəticə olaraq
torpaqları azad edə bilərdik. Niyə dayandırdı? Çünki yenə deyirəm, heç kim istəməz ki, kimis oğlu şəhid olsun, kimis atası şəhid olsun. Sözsüz ki, vətən üçün, torpaq üçün biz hamımız hazırıq. Məncə hesab edirəm ki, bu ona görə, yəni beynəlxalq təşkilatların yenə deyirəm, bizdə əsas var, bizdə hüquqi əsas var, beynəlxalq normalara uyğun olaraq biz bu əməkləri başlaya bilərik. Və burada hansısa bir üçüncü tərəfdən buna qarışması mən hesab edirəm ki, hardasa inandırıcı deyil. Bəs Azərbaycan niyə illərdir bu qədər hüquqi əsaslar var, bu qədər əlində faktlar var, başlamır? Niyə başlamır? Çünki yenidirəm də hakimiyyət ATT Minsk qrupuna, deməli, Minsk qrupunun daxil olan deməli, ölkələrlə, Minsk qrupu ilə deməli, əməkdaşlıq edir və onların təklif etdiyi bu sülh deməli, bu təkliflərinə hesab edirdilər ki, sülh yolu ilə bunu azad edə bilərlər. Mən artıq yenə də qayıdıram bu sözlərimə ki, Səməd Seyidovun bu 2 həftə bundan qabaq, ya 10 gün bundan qabaq dediyi fikirlərində ki, Səməd Seyidov bildirib ki, artıq biz Minsk qrupundan sağollaşmalıyıq, uzaqlaşmalıyıq və oradan çıxmalıyıq. Belə bir bəyanat verib. Mən başa düşürəm ki, hakimiyyət daxilində də artıq bunu görürlər və hakimiyyət daxilində də Dağlı Qarabağda olan, deməli, işğalda olan torpaqları deməli, sülh yolunu yox, hərbi yolunu həll etmək istəyirlər. Və bu artıq tendensiya gəlir və yenidirəm ki, niyə etmirlər? Çünki yenidirəm, onlar ATT Minsk qrupunun verdiyi təkliflərin üzərində indi iş görürlər. Amma daxildə gedən artıq başa düşürlər ki, hakimiyyətin daxilində başa düşürlər ki, bu verilən təkliflər heç cür Azərbaycana deməli, uyğun deyil. Yəni ki, hansı bir status verilməsi, misal üçün, və yaxud da hansı bir yol həritəsi verirlər bizə. Və misal üçün, elə bundan qabaq, əgər Paşinyan bu Qondarma Respublika gedib, inaqurasiyada iştirak edib, bir həftə bundan qabaq prezident, Ermənistan prezidenti gedib, deməli, bir gün ərzində bir məlumat aldıq ki, artıq oraya gedib yenidə Dağlı Qarabağa. Yəni, bunlar hamısı, bilirsiniz niyə görə baş verir? Çünki yenidirəm, bu uzun illərdir ki, hakimiyyət bu sülh prosesinin deməli, üstünü verirlər və bu prosesdə iştirak edirlər. Ermənistanda hakimiyyət değişirdi, yeni deməli, simalar gəlirdi və yenidən başlayırdılar onlar bu prosesi uzatmaq, misal üçün, hansı bir təklifləri qəbul edirlər, digərləri qəbul etmirlər. Bu proses uzanırdı. Ona görə bu məsələnin belə uzanılması, məhərdəsi görürəm ki, dolayısıyla Ermənistanın da asılı olub. Yəni ki, Ermənistanda hakimiyyət değişməsi. Amma burada yenidirəm, biz mən hardasa inanıram ki, cəmiyyətdə gedən bu çox olan bu hərbi yolla azad olması, torpaqlarımızın azad olması fikirlər daha çox alıb. Və istər-istəməz də hakimiyyət daxilində də gəlib çıxır və orada da fikirlərə üstünlüyü verirlər. Mən hardasa inanıram ki, bu yaxın aylarda antiterror əməkləri başlayacaqlar və ola bilər, misal üçün, mən bir il ərzində fikir vermişəm ki, bu cəhbədən gələn xəbərləri, deməli, gündəli xəbərləri biz qeyd edirdik. Olurdu ki, 25 dəfə, orta hesab belə də 25, 22, 23, 24 bax, bu rəqəmlər gəlirdi ki, mətbuatdan izləyirdi ki, ermənilər cəhbə bölgəsində bu atəşkəs pozublar. Amma son 2 ay ərzində, yəni ki, bu rəqəm artıq çoxalmışdı və son günlərdə 40-50 bu rəqəmlər biz müşahidə edirdik. Ya, bu hamısı onu göstərir ki, gərginlik var və Ermənistanda gedən proseslər də bunu göstərir ki, Paşinyan bugün daxildə Ermənistanda artıq idarə edə bilmir öz komandasını və ümumiyyətlə hakimiyyəti və bunlar gərginliyi yəni ki, gətirib çıxarır ki, bu atəş qəs pozulması, artıq rəqəmlər qalxıb və son günlərdə yenidirəm. 50-52 belə oxuyurdu Müdafiə Nazirliyinin mətbuatda verdiyi məlumatları. Azərbaycan Xarici İşlər Nazirliyinin hazırki fəaliyyəti ilə razısınızmı və
Sizin fikrinizcə bu fəaliyyətlə Azərbaycan sülh yolu ilə torpaqlarını azad edə bilərmi? Yox, ümumiyyətlə Azərbaycan Xarici İşlər Nazirliyinin fəaliyyəti ilə bağlı heç bir razılıq ola bilməz. Çünki məlum məsələdir ki, Xarici İşlər Naziri o sözçüdür, yəni ki, dövlət başçısının sözçüdür, yəni ki, bu fikirləri gedir, deməli, o tərəfdən, istənilən bir tərəfdən danışıqlarda iştirak edir və onun sözünü çatdırır. Yəni ki, özü heç nə həll etmir, o məlum məsələdir. Amma Xarici İşlər Naziri, misal üçün, biz başqa bir ölkələrə belə baxanda, orada həqiqdən də həm də öz fikrini də bildirə bilirlər, yəni dövlət marallarına uyğun olaraq. Bizim Xarici İşlər Naziri, heç nə yenidirəm, nə belə deyək, nazirlik kimi fəaliyyəti görsənmirdi. Çünki dəfələrlə elə sizin kanala da mən bildirmişdim ki, misal üçün, ermənilərin xaricdə apardığı işlər, işlərin qarşısını almaq lazım idi. Amma Xarici İşlər Naziri ümumiyyətlə heç bir bəyanat da vermirdilər onunla bağlı. Misal üçün, belə tutaq, Rusiyada olan hansı bir tədbirlər keçirirdilər, Qondarma Dağlı Qarabağla bağlı və yaxud da ki, başqa bir mövzuda, yəni ki, Azərbaycana aid olan, bu işğalda olan torpaqlara aid olan bir tədbirlər keçirir və yaxud da ki, Avropada və yaxud da ki, Amerikada. Və Xarici İşlər Naziri burada bir bəyanat verməyə əvəzində heç nə, boş, yəni ki, fəaliyyəti göstərmirdi və mən bildiyim o olub ki, səfirlər ancaq o şəxsi marallarına, belə deyək, orada yaşayırdılar və varlanırdılar. Dövlətdən verdiyi bu bütün vəsaitlər hamısı gedirdi onların şəxsi hesabına və mülkünə və s. kimi. Yəni ki, fəaliyyəti ümumiyyətlə olmayıb və son həbslər də onu göstərdi ki, işçilər deyir ki, bu 10% mənimdir, 10% falan kəsindir, 80% gedirdi yuxarı. Yuxarı məlum məsələdir ki, bu naziri yəqin ki, də belə başa düşünür. Çünki yuxarı başqa ola bilməz yeri. Bilirsiniz, bu belə faktlar çoxdur. Digər nazirliklər də var bunlar. İndi, xüsusən bu Xarici İşlər Nazirini danışsaq, yenidirəm, bunun ümumiyyətlə olan fəaliyyəti olmayıb və heç vaxta göstərməyib belə bir uğurlu nəsə bir bəyanatdan, uğurlu bir çıxışla. Üstü örtülü belə danışıblar, çox yumuşaq bir bəyanatlar da olsa da belə yumuşaq olub və heç belə bir kəskin sözlərlə istifadə etməyiblər. Ona görə heç nə, o Xarici İşlər Nazirinin fəaliyyətlə bağlı kimin ola bilər xoşu gəlsin, mən inanmıram ki, hansı bir hətta adı bir vətəndaş düşün ki, bəli, Xarici İşlər Naziri nəsə edib. Mən buna inanmıram.